Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Arif Baba dünyasını dəyişdi. Babası 1918, atası 1942, oğlu 1994-cü ildə şəhid olan Göyçayın Ləkçiplav kənd sakini Arif İsmailov dünyasını dəyişib. Günün xəbərləri Əunikal Ə istinadla xəbər verir ki, Arif Baba kimi tanınan Ə İsmailov 24 il həyatında becərdiyi meyvə və tərəvəzləri cəbhə bölgəsində olan əskərlərimizə aparıb. Qeyd edək ki, Arif İsmailovun oğlu İsmail İsmailov 1994-cü ildə Kəlbəcər ətrafında gedən döyüşlərdə 60-dan çox ermənini məhv edərək Qanlıkənd uğrunda döyüşlərin birində şəhid olub.